Oktyabrın 12-si saat 12:30-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Günəşli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqəsi istiqamətində infrastrukturun bərpası məqsədi ilə tikinti quruculuq işləri aparan mühəndis texnikamıza müxtəlif çaplı atıcı silahlardan atəş açıb. Xəzər xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə, Azərbaycan ordusunun qeyd olunan istiqamətdə yerləşən bölmələr tərəfindən cavab tədbirləri görülüb.